Salam, hər vaxtınız xeyirli olsun, dəyərlilər kanalımızın izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində, düz Masazırın girişində, ana yoldan 100 metr məsafədə, hündür, gözəl bir ərazidə, şəxsi tikili, 4 sot torpaq sahəsində, özü üçün tikilmiş, 4 otaqlı, təmirli, gözəl bir həyət evi təqdim edirəm. Depimizin həyətinin sahəsi belədir. Baxın bu hissədən də təqdim edim sizə. Yərinə görə, torpaq sahəsinə görə həqiqətən də ucuz bir qiymətə satışa çıxarılmışdır. Evimizin dörd bir yanda keçmə yolu. Kifayət qədər geniş həyətyanı sahəsi var. Həyətində gördüyünüz kimi müxtəlif növlü bar verən ağacları var. Evimizin yanına keçmə yolu. Çox gözəl, yaşıllıq bir yerdədir. Hündür baxın belə bir hündür zəncəmsi var əmidə ki çox gözəl təmir olunub. Gəcə evimizin sərhəsi ilə sizi tanış edim. Yerdən də kifayət qədər yüksəlidir. Bura giriş hissəsidir. Yəni şkaf yığıncağında tutulmuş yeridir. Solda yerləşir evimizin mətbəxi. Yəni evdə bəzi yerlərdə aboylar dəyişilməlidir. Evdə yaşayış olmadığından, yəni havasızlıqdan bəzi yerlərdə aboy atı Yəni onun məişti ilə əlaqəsi yoxdur. Ev özü də hündür yerdədir və kürsülü evdir. Geniş mətbəxi var. Burda evimizə qonaq otağı yerləşir. Nə yəni, oboylar dəyişilməli, oboylar vurulmalı. Baxın belə bir qonaq otağı var. Evdə qalacaq xona mebeli, kondisioner və kombi. Burda evimizin hamam otağıdır buranın e, yarısı hissəsinə kafe metlağı vurulmalıdır. Niyə gəliş satma səbəbi ev sahibini bura evə gəliş-gediş olmadığından, yəni bu evə gəlmədiyindən evi satır. Yeri çox yaxşı yerdədir. kifayət qədər geniş torpaq sahəsi var. 4 sotda masazırın girişində ana yoldan 100 metr məsafədədir. Qiymət 130.000 manatda sənədli şəkildə nəzərdə tutulub. Yataq otaqlarından birincisi. Pəncərləri işıqlıdır. Otaqları böyükdür. Və bu otağından də evimizin balkona keçmək olur. Baxın göstərim. Burdan da evin balkonuna keçmək yolu və burdan da yeri var. Baxın burdan da yeri var. Və burada da evimizin sonuncu yataq otağı yerləşir. Əlavə sualınız olarsa zəng vurub mənə ulaşa bilərsiniz. Şəxsi tikili bir evdir. 130 minə 4 sotda 4 otağlı. Masazırın girişində şəhərə yaxın həyət hey evi. İzlədiyiniz üçün təşəkkürlər.